Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. İran Azərbaycanla sərhəddə humanitar yük şousunun iştirakçısıdır. Tribuna İnfaz yazır ki, bu fikirlərlə siyasi şərhçi Məhəmməd Əsədullahzadə çıxışını deyib, o söyləyib ki, Ermənistandan Laçın nəzarət buraxılış məntəqəsindən qanunsuz keçmək üçün Qarabağa göndərilən yüklərin bir neçə tır İranın Ermənistandakı şirkəti tərəfindən həyata keçirilib. Prosesi İranın Ermənistandakı səfirliyi koordinasiya edir. İrandan göndərilən yüklər Ermənistan nömrəsi ilə Azərbaycan ərazisinə qanunsuz girmək üçün sərhəddə gözləyir. İran rejimi bununla Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasının qarşısını almağa çalışır. İran rejimi Ermənistana dəstək verməkdə və böhranın davam etməsində maraqlıdır. İranın Qafanda konsulluğu Azərbaycana qarşı hərbi kəşfiyyatla məşğul olur və burada humanitar yük şousunun təşkil edilməsində əsas mərkəz funksiyasını daşıyır.